öz yurdunun. Bu dünyada naçar gider, kim sevmese öz yurdunu. Bu dünyada naçar gider, ne elde bir nişan koyar. Sağ ol, sağ ol, hayırlar, sağ ol. Elnar Abdullayeva. Ne kalbe nur saçar gider. Geldi göy temeller üstte. Esas Şamakı şorudu. O var. Şair Nebi. Maskos Kara Kutarıf'tı. Ara Kutarıf'tı. Ara Kutarıf'tı. Gezdim göy çemenler üstte, gül bağladım deste deste. Şair Nebi son nefeste, bu torpağı kucar gider. Yağış yağar bağlar üstte, şamamalar tarlar üstte. Yağış yağar bağlar üstten, şamamalar tarlar üstten. Duman gelir bağlar üstten, yelkenini açar gider. Yelkenini açar gider. Gezdim göyçen. Kardeş kıştan çıkmışız, yaz. Elbette. Kətə, göy gögərti, Şamakı şori, bah. Şamakı qızı, bah. Şamakı mahnısı. Alim Qasimovun yetirməsindən. Ay sağ ol. Gezdim göy çəmənlər üstə, gül bağladım dəstə dəstə. Şair Nebi son nefeste, bu torpağı kucar gider. Yığılır yollardan fikrim hayalım. Yığılır yollardan fikrim hayalım. Görem bu çöllerde kimim var mənim balam. Sazdan, sazda kerem yayam. Koşulan sesim kamanda illayan. Simim var mənim balam. Kəsilib ay balam qapıdan, gedib gələdim. Yox mətləb qananım, qədir bilənim. Tufanlar qoynundan, yorğun köhlənim. Dumanlar içindən, gəmim var mənim. Özgəni güldürən sözüm söhbətim. Özgəni güldürən sözüm söhbətim. Özümü yalladım, qəmim var mənim. Ay canım. Əsil Azərbaycan Türk xanımı. Halal olsun əllərinə, ağzına. Sağ olun, sağ olun. Sağ ol. Allah sağ olun, sana, sağ olun, sağ olun. Kardeşime, kardeşin balalarına, öz balalarına can sağlığı versin. Sağ olun. Amin Allah. Sağ olun.